Ben neçinci ildən bax bura zəbt olunub belə? Bura zəbt olunma, bura zəbt olunma təxminən haradasa bir 20 ilə yaxındır. Bax o zəbt olunub, o yuxarı hissəsi. Amma bura zəbt olunma, arzaq bir ayrı. Bax, sizdən hansı maneçilikləri, hansı əngəlləri yaradır bura zəbt olunub? Bura maneçilik deyəndə gəlib çıxıbca qapını aldı. İndi bu cəmatın çıxıb orada uşağı oynamağı eləməyə zəbt eləyə gedir. Bunu hara kimi gedici Allah bilir. Bir sıra vətəndaşı nə deyə bilər? O iki deputatı oturub orada, zadlar, stolda. Buradan bayan eləyən o saatlarım zəng gelir oradan polis aparı salır ola. Deyirsən kimsən müdaxil edirsən. Biz bağlarımız gün görə çıxar baxca oynayar. Bəs nə təhər bu olmalıdır da qardaş. Biz özümüz çıxa bilmərik çaya, biz də çıxa bilərik. Amma cəmat öz torpağını qoyub çürdü. Bu boyda həngə orada var, gəlib yığışıb kəsib bura. Hələ dalına işi gedirdi, bunlar etirazını bildirib bu bağın yiyəsi. Ondan sonra çəkib o. Qanunla mənim bağımı aşasın. Tutmağa qalsın, mən tuta bilərəm də. Əlbəttə ki, yerin ətəyidi, çıxarsan, oturarsan, söhbət edəcəksən. Niyə mən hazır açıqdır, daha qəşək. Uşaqlarımız çıxalıb oynayırlar. Tulli var, o da maşın qoymur köşməyə. Yox, bu sahaya bura gəlib çıxmaq, o Vişqadan nə qədər vayn idi o. Harsa bir 600-700 metrə vayn idi. Daha böyüttün, o başa çeşdin, daha gəlib bura camatı. Çay, çay, düzənməmişdən qabaq, çay canım. Niyə orada idi, bax orada. O tərtin burada, bu var. Uslan yer tərtindir. Gör, bu boyda yol gəlib. Rayon rəhbərinə deyilib bu söhbət gəlib, özü də baxıb, iştirak edib, gəlmişdi. Gəlmişdi, hə, deyir ki, tədbir görəcəyik. 20 gün olaraq gəlmişdi. Hələ bizim bu çıxıqlar tutmaq istəyirlər, qonşular. Bir kəlmə sözünə dedilər ki, bura park olacaq, daha da sevindik. Hamı deyir, düzəltdi, buraları götürdü ki, daha park olacaq, da baralarımız çıxıb oynayacaq. Bir şey görmüşük, başqa. Bu çayın hövzəsi dəyişdirilib, ora salınıb, yoxsa necə? Bəli, dəyişdirilib. Bura 20 metrə dərinliyindir. Çay bax burdan gedirdi. Burdan 20 metrə dərinliyindir bura. Buranı düzəltdilər, doldurdular, tamamilə düzəltdilər ki, dolsun. Yoxsa əhali çox təhlükəli vəziyyətdə yaşayırdı. Çünki niyə görə 6 şirədir yenə. Elə hər yay qış faizi uçub gedirdi. Valla çay dolan kimi. Çay dolandan sonra olmaz. Dolan kimi elə bil bunlar hazır idi. Öyle. Bunlar bastırmalar bastıra, oradan tuta geldi, çıxdı. Hələ o quyu var ki, bərdən bu, onu tutmaq. Oranı biraz çox tutmuşlar, biz xarş elədik ki, biraz arxaya çəkik. Bir maşın gələndə, bir qapıya bir peyin gətirəndə, bir zirzibil olanda axıra para bir qırağı tökməyə ya da biz də çıxa bilə çaya. Biraz çəkdi dala, Allah kömək olsun. İndi burada da indi insanıq da hamı. Qoşlar bir iki dənə ağaç bastırmışlar ki, buralığı da biz tuta. Amma gördük ki, yox da bu belə olmayacaq. Ona görə də hamı da ağacı yerdə çıxartdı. İndi ayə, bu da çıxarsa hamımız narazılığımızı bildiririk. Bildik ki, yəni ki yəni ehtiyacı yox idi də bunu bu belə tutulmağına, yani belə sökülməyinə şeyləmə bizim sizi sökülsün bura. Sökülsün bura. Ehtiyacımızı bildiririk. Bura park olsun. Park nə bilim mən istirahət olsun. Yaşıllıq yeri olsun. Bəli də çıxardaq biz də bir 5 dənə 10 dənə ağac əkək. Ahri diyanaq altında nə bilim mən uşağımız, nəvəmiz çıxsın bir istirahət eləsin də. Bu da bundan gözəl mənzərə. Allah kömək olsun hökumətə. Bu günə yaradıb. Deyir, həyətin, deyir, o həyət var, deyir, deyir, bax, aşıla gedir, bax, ora mənimdir. Neçə ağacım, deyir, çöldə qalıb. Aşan aşıb, yıxılan yıxılıb, çəpərim açıb. 20 dəfə çəpər yer dəyişməyəm. Yenə də sağ olsun ki, bunu bir şəraiti yaratdı bizə. Sağ olun. Axı-axı gedirdi, da, nə qərə bilir. Cənab başçımızın bizim narazımız yoxdur. Bəli, bəli, biz... O gəldi, o gün gəldi. Bax, bu tikintisi bunun tutduğu yer Vişqadan olacaqdır. Bax, bura dolan kimi çəkdi, harika bir 3 metr çəkdi. Biz də onun cənab başçının arxasını deyib, belə sökülməyinə ehtiyacımızı bildirir ki, yəni sökülsün. Sökülsün, bəli. Sökülsün, bizim park olsun. Nə deməkdir bu? Abadlaşdırın. Bu nə deməkdir? Nə olmaqdir bu?